Əvvəlcə reostatın aktiv hissəsinin uzunluğuna baxmaq lazımdır. Cəryan müsbətdən gəlir, bura qədər keçir boş naqil üzərindən. Bu hissədən keçir və gəlir mənfiyə çatır. Sürgünü sola sürüşdürdükdə cəryan müsbətdən gəlir, boş naqil üzərindən keçir və artıq daha az hissədən keçib mənfiyə çatır. Sola sürüşdürdükdə aktiv hissənin uzunluğu azalır. R bərabər rho L böl S-dən müqavimət azalır. Müqavimət azalırsa, I bərabər U böl R-dən müqavimət azaldığı üçün cəryan artır. Fi bərabər L idi. Cəryan artdığından maqnit sel də artır. Maqnit sahəsinin enerjisi də L kvadratı böl 2-dir. Cəryan artdığından maqnit sahəsinin enerjisi də artır.